Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, bugün mayın 21-i, 2023-cü il. Hörmətli müştərilər, buyurun baxın. Bax belə, tatallar sortu. Damazlıq, erkəkli yetişili quzular satılır. Hörmətli müştərilər, 7-si dişidir. Qalan erkək 22 baş heyvandır. Buyurun baxın. Hamısı sort heyvanlardır. 6 ayın tamam eləyib 7 ayına keçən quzulardır. Hörmətli müştərilər, buyurun baxın. Biri-birindən gözəl heyvanlardır. Buyurun baxın. Hamısı uzun qılçadır. Buyurun baxın hörmətli müştərilər. Hamısı boz şərə heyvanlardır. Yəni bunlar ətlik deyil. Təmiz qoçluğa yararlı heyvanlardır, tumluğa. 7 dənə dişidir, damazdır. Maşallah olsun, biri-birindən gözəl heyvanlar. Buyurun baxın. Yəni sentyabr, oktyabr ayı rahat qoşduq eləyən heyvanlar. Belə heyvan bu dəqiqə heç arada satdıqda yoxdur. Yəni olanda mən çəkirəm, hal-hazırda yoxdur. Qardaşının öz qoyunun balalardır. Buyurun baxın. Maşallah olsun, durna adlar, durna. Hamısı da düz quyruqdur, görsün birinin quyruğunda çəpə yoxdur. Kim almaq istəsə əlaqə yarada bilər. Heyvanları ətraflı çəkirəm ki, baxa bilərsiniz.